Gətir mənim qardaşım, gətir. Əlin qolun var olsun. Hələ ələngəni qaqaş məsləhətdir ki, hələ delikates restoranda yeyəsən. Nuş olsun. Sağ ol qardaşım, əlin qolun var olsun. Sağ ol atam, sağ ol. Bizim kuxmanın canavarıdır ya. Ələngə elə doğrudan ələngədir. Buna bax, heç əlimi vurmamış şey. Buna bax, buna bax, buna bax, buna bax, buna bax. İl, buna bax, ili, doza deyə doza. İliyə bax, e. Yi, məsti xumar. Əla, əla, əla. Buradan oruz tutan bəndələrimizə, ibadət əhlinə deyirəm ki, Allah oruclarını, ibadətlərini, ziyarətlərini, ehsanlarını qəbul eləsin. İftar süfrəsi də var burada. Mənim ibadət əhli qardaşlarım. Yeməyi də ki, söhbət yoxdur, superdir də, super. Bax, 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 bax. Super qardaşım, super, super. Söhbət yoxdur. Bəh, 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 bəh. Ətə bax, e. Quymaq deyə quymaq. Sürüşür, sürüşür. Zəfər qardaşımız peşmeydi, peşmey, peşmey. Peşmeydi, peşmey. 4 nəfərlik porsiya 55 manat. Vallahi billahi tərtəmiz ev yeməyidir. Doğrudan da dəyər.